Müsəlman Şərqinin ilk sufilərindən biri, o zamanacan asketik təlim olan sufizmi eşq fəlsəfəsi mərtəbəsinə qaldırmış Rəbiyyə Əl-Ədaviyyədən soruşurlar: "Ya Rəbiyyə, sən Allahı sevirsənmi?" Cavab verir ki: "Əlbəttə sevirəm." Soruşurlar: "Şeytana nifrət eləyirsənmi?" Deyir: "Allahın sevgisi qəlbimi elə qapsayıb ki, orada nifrətə yer qalmayıb." Hüseyn Cavid Yeniyetməlik: "Erkən gənclik dönəmlərimdə mənim pərəstiş obyektim idi. Bunu onun yalnız yaradıcılığı yox, bəlkə elə yazdıqları qədər də şəxsiyyəti səbəb olmuşdu. Mənim Cavidə münasibətim Rəbiyyənin Tanrı eşqinə çox bənzəyirdi. Bu eşqin gözlüyündən baxanda onu çuğullayanlar, onun üzünə duranlar, ona zəhərli ox atanlar Cavid adlı qoca paladın kölgəsində qurumuş kolkoz kimi, tapdanmış ot kimi, çürümüş xəzəl kimi gözə görünmürdülər. Nifrətə belə layiq deyildilər. Bəzən Allah sevdiyini iblisin əli ilə qoruyur." Simvolik dillə ifadə eləməyə çalışdığım bu həqiqət əslində dərin fəlsəfi qaynağı, mürəkkəb psixoloji bəndləri, kəsidləri olan ilahi mexanizmdir. Rusiyada Bulqakovun, Platonovun, Pasternakın, Şolohovun, Azərbaycanda Üzeyir bəyin nə qədər əzab çəkmiş olsalar da nəhəng, amansız ət maşınından yayılması bu mexanizmin hesabına baş tutmuşdu. Deyilənə görə, Hüseyn Cavidə də istintaq dövründə işgəncə verilməyib. Öz əsərində Tanrı qüdrəti ilə idarə elədiyi iblis ona əl qaldırmaqdan utanıb. İndirin özündə də Cavidin şəxsiyyətini cinlərin, şəyatinlərin, ifritələrin, onun dabanını çeynəyən şeytan nökərlərinin arasında təsəvvür eləməyə, şəhid şairin möhtəşəm portretinin fonunu çorlamağa qıymıram. Nifrətə belə layiq deyirlər. Mən Hüseyn Cavidi Azərbaycanda ucuz, bayağı bolşevik ədəbiyyatı kanonlarına əslə uymayan ən, bəlkə də yeganə antisovet sənətkar kimi tanımışam. Hərçənd o sözün müstəqim mənasında antisovet əsərlər yazmayıb. Qalan ədiblərimizin hamısı bolşeviklərə azdan çoxdan güzəştə gedib, bir tək ondan başqa. Cavid geniş diapazonlu sənətkardır. Onu bəzən Shakespeare-ə bənzədirlər. Ancaq bu, o qədər də dəqiq bənzətmə deyil. Məsələn, Topal Teymur, Səyavuş kimi əsərləri bəlkə də Shakespeare-in ədəbi fəlsəfi dünya görüşü kontekstində nəzərdən keçirmək olar. Gerçəkdən, birinci piyesin sonunda iki türk zəncavərini, iki hökmüdarı üz-üzə gətirən dramaturq yekunda hadisələri böyük bir ustalıqla ümumtürk kontekstindən çıxarıb ümumbəşəri kontekstə salır. Əsərə Hamlet, Macbeth, Kral Lir müəllifinin qələminə layiq, incə Molla Nəsrəddin yumoru ilə süslənmiş monoqla xitam verir. "Heç maraq etmə xaqanım, sən kör bir abdal, mən də dəli bir topal. Əgər dünyanın zərrə qədər dəyəri olsaydı, yığın-yığın insanlara, ucu-bucağı yox məmləkətlərə sənin kimi bir kör, mənim kimi bir topal müsəllət olmazdı." Fəqət Şeyx Sənan, İblis, Peyğəmbər, Xəyyam kimi piyeslər Shakespeare konsepsiyasının çərçivəsinə sığmaz. Şeyx Sənan klassik ürfən ədəbiyyatının səhnə təcəssümü, İblis klassik Avropa poeziyasının qanadlarında əsrlər boyu yol gəlmiş şeytanın, Lüsfer, Mefistofel, şərq libasında zühuru, Peyğəmbər İslam dini bahanesinin zəhvər yürüşünün teatral salnaməsi, Xəyyam epikürçü rindanə şərq poeziyasının mükəmməl xülasəsidir. Bunların hər biri milli teatr bütövlükdə ədəbiyyat tariximizdə bir ilkdir. Bu ilklərə Hüseyn Cavid imza atıb. Mənim onunla tanışlığım Şeyx Sənandan başlanıb. Ötən əsrin 60-cı illərində işıq üzü görmüş qara üzlü, qırmızı astarlı üç cildliyinin birinci cildi orta təhsili yaraladığım vaxtlarda uzun müddət əlimdən düşmədi. Dili çətin qavrandığından mənzum parçaları dönə-dönə oxuyur, tez-tez ərəb-fars sözləri lüğətinə baxırdım. Daha sonra ikinci cildə İblis faciəsini keçdim. Cavidin 100 illiyi ərəfəsində əsərlərinin yeni 4 cildlik nəşri işıq üzü gördü. Həmin nəşirdə əvvəlki kitablara salınmamış dramlar, məsələn, Peyğəmbər də yer aldı. Bu əsəri biz həm Quranın təfsiri, İslamın şərhi, həm də Məhəmməd Peyğəmbərin tərcüməyi halı kimi gözümüzə təpirdik. Cavidin yubileyindən 2 il sonra 1984-cü ildə rejissor Mehdi Məmmədov Dövlət Akademik Dram Teatrının səhnəsində İblis mənzum faciəsində quruluş verdi. Həmin tamaşanın premyerasında iştirak eləmək mənə də qismət oldu. O gurultunu, o izdihamı, o alqışlar indən belə 1000 il yaşasam da unutmaram. 16 yaşım vardı. Teatra tez-tez gedirdim. Digər azdramanın tamaşa salonunu elə dolu, elə coşqulu görməmişdim. Hamlet Xanızadə İblisin sonuncu monoloqunun son beytinə çatıb, "İblis nədir?" sualını zala ünvanlayanda tamaşaçılar bir ağızdan cavab verdilər: "Cümlə xəyanətlərə bais." Ardınca Xanızadə bir də soruşdu: "Ya hər kəsə xain olan insan nədir?" Yenə bütün salon bir nəfər kimi "İblis" dedi. Teatrın divarları o gurultudan necə oldu çatlamadı bilmirəm.
Sonralar anladım ki, bunlar hamısı milli oyanışın müjdəsiymiş. Ölümündən 10 illər keçmişdisə də, Cavid mənəviyyat sərkərdəsi kimi yenə xalqının önündə idi. Öz ideyaları, idealları ilə millətə bələdçilik eləyirdi. Hüseyn Cavid, Turan sevdalısı olsa da, bu onun başqa millətlərin mədəniyyətinə, ədəbiyyatına sayğı göstərməsinə, çağdaş təbirlərlə desək, multikultural, tolerant platformada durmasına əsla əngəl törətməyib. Şeyx Sənanda Gürcü qızını eşq ilahəsi mərtəbəsində qaldırır. Knyaz dramının isə mövzusu bütövlükdə Gürcü həyatından götürülüb. Son vaxtlar cənub sərhədlərimizdə cərəyan eləyən gərginlik kontekstində desək yerinə düşər. Turancı Cavid böyük İran şairinin həyatını, düşüncələrini səhnəyə gətirmək üçün Xəyyam pyesini yazıb. Üstəlik Turana düşmən münasibətini gizlətməyən Firdovsinin Şahnamə epopeyasında yer almış dastanlardan birinin motivləri əsasında Səyavuş əsərini qələmə alıb. Görəsən, Turanın, türk mədəniyyətinin varlığına belə münasibət göstərən hansısa millətçi fars şairi də tapılarmı? Səyavuş faciəsinə bir neçə rakustan baxmaq olar. İctimai tarixi aspektdən yanaşsaq, bugün Quzeyli-Güneyli bütöv Azərbaycan xalqı da iki dünya arasında bölünmüş Səyavuşun taleyini yaşayır. Bir yarısı Turanda, o bir yarısı İranda. Turan bizim öz evimiz, İran qonşu evdir. 30 il bundan qabaq vəziyyət indikindən qat-qat acımalı idi. Hər qolumuz bir imperiyanın zəncirinə vurulmuşdu. Evimiz zindan idi. İmperiyalardan birinin zənciri çürüdü. Bir qolumuz qandaldan qurtuldu. Hərçənd o zəncirinizi biləyimizdə hələ də qalıb. İndi ikinci qolumuzun da qandalı qırılmalıdır ki, qollarımızı bir cüt qanat kimi çalıb, doğma evimizə uça bilək. Yurdumuzda əbədi sakin olub, qohumlara, qonşulara qucağımızı aça bilək. İran Şahı Keykavuz qoynunda sığınacaq tapdığı gözəl Turan dağlarını Səyavuşdan ötürü cəhənnəmə çevirdi. Min bir məkirlə, hilə ilə onu Turan xaqanı Əfrasiyabın gözündən salıb, müsibətinə bais oldu. Sonunda iki qara düşmən bir məsumu qanına bələmək üçün birləşdi. Zalimların birləşməyi həmişə yaxşıların dil tapmasından qat-qat asan başa gəlir. Nə qədər ki, Keykavuz fitnə qazanı qaynadır, kim püskürür, nə qədər ki, Əfrasiyab törəmələri babalarının adını özgələrin dilində səsləndirirlər, tarixini özgələrin kitabından oxuyurlar. Bizi Səyavuşun taleyindən sığortalanmış saymaq olmaz. Ulu Cavidin uzaq ulduzların işığı kimi bu günümüzə, bu saatimizə gəlib çatan əsas mesajı zənnimcə bax budur.